Bakıda polis əməkdaşları tərəfindən vətəndaşların etibarından sui-istifadə etməklə dələduzluq əməlləri törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə araşdırmalarla müəyyən edilib ki, az 24 saat Ord xəbər portalının təsisçisi Vüqar Qurtqanlı ayrı-ayrı vətəndaşlara müxtəlif vədlər verərək onların etibarından sui-istifadə etməklə 100 min manatdan artıq pul vəsaitini dələduzluq yolu ilə ələ keçirib. Faktlarla bağlı onun barəsində cinayət məcəlləsinin dələduzluq maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Cinayət işi üzrə istintaq tədbirləri davam etdirilir.